Mən bugün kimlik məsələsi, yəni özümüzə baxış məsələsindən istəyirəm bir balaca danışam. Yəni kimlik çox mürəkkəb məsələdir. Sosial elmlərin bir çoxunun predmetidir. Kimliyin müxtəlif təyinləri ola bilər. Etnik kimlik, bir digər, nə bilim, professional kimlik və s. Amma kimliyin şərqdə necə qavranması və onun qərbdən qərbin qavrayışları ilə şərqdə alqlanması məsələsi bir qədər bizim cəmiyyətimizdə mürəkkəb mənzərə yaradır. Mənim yadıma gəlir, məsələn, əski köhnə tarix qaynaqlarında oxuyarkən, Oğuzların birinci insanla tanış olarkən soruşduğu sual adından əvvəl boy kimdir soruşurlarmış. Yəni, hansı boydansan, hansı nəsildənsən. Yəni, qan bağlılığı, soy bağlılığı daha çox kimliyin tərkib hissəsinin əsas elementi idi. Rusiya tarixinə baxırsan, birinci tanış görüşdüyü şəxslə əsasən orada da təbəqələnmə, yəni sinfi fərqlilik bir qədər dərin olduğundan yuxarılar aşağıdan adi insanı görə içiyik bu iş deyə bilərdi. Məsələn, o məşhur bir filmdə deyən kimi. Yəni, kimin təhkimli kəndlisən, kimin rəiyyətsən? Bu kimlik məsələsi öz-özümüzdə müxtəlif, bizə indiki dövrdə, indiki zamanın çərçivəsində özümüzə baxışda ayrı-ayrı metodlar, ayrı-ayrı instrumentləri tələb edir. Biz uzun müddət şərqdə, şərq insanı olaraq, mən şərq deyəndə xüsusilə bütün şərqi nəzərə tutmuram, yəni Çini nəzərə, özəlliklə İslam coğrafiyasını nəzərə tuturam. Şərqdə sən kimsən sualının cavabları müxtəlif idi. Əsasən, etnik mənsubiyyət özünü göstərirdi, sonra deyək ki, dini mənsubiyyət, məzhəb fərqlilikləri özünü göstərirdi və şərqin tarixini, yəni İslam şərqin tarixini bu kimliklər savaşı uzun əsrlər boyu müəyyənləşdirib. Qərbdə də belə olub. Qərbdə, qərbin özündə də xristiyan Avropasını mən nəzərdə tuturam. Bu tarix özəlliklə xristiyanlığın protestantlıqdan sonra məzhəblər arası dava ilə, məzhəb mənsubiyyətləri ilə bağlı olan kimliyin formalaşması nəticəsində belə bir qarşı durmalar tarixinə çevrilib. Qərblə şərqin, yəni xristiyan Avropa ilə müsəlman şərqin təması da, ilkin ciddi təmasları da bu kimliklərin toqquşması idi. Biz, məsələn, ilk qərbin şərqi, yaxud şərqin qərbi ilk tanıması tarixini çox vaxt xaç yürüşləri ilə bağlayırlar. Xaç yürüşlərindən sonra 11-ci əsrdən başlayarak, xaç yürüşlərindən sonra artıq qərbdə şərq haqqında bir təsəvvürlər formalaşmağa başladı. Şərqin malik olduğu resurslar, mədəni resurslar, sivilizasiya resursları nədən ibarət olduğu formalaşmağa başladı. Yəni, bu təsəvvürlər yaranmağa başladı. Və sonraki mərhələdə təbii ki, İslam şərqinin də Avropaya yürüşləri oldu Osmanlının. Ondan qabaq ki, mən Ərəb xilafəti dövründə olan təmasları qeyd eləmək istəmirəm ona görə ki, o təmaslar bir qədər coğrafi baxımından məhdud xarakteri daşıdır. Şərqin və qərbin bir-birini tanıması məsələsi əslində bir elmi idrak, elmi antoloji məsələdir. Şərq çox vaxt zaman getdikcə özünün içərisinə qapılmasının nəticəsi idi və yaxud digər amillərin təsiri idi mi? Nəinki özününki olmayan başqasını öyrənməyə başlamadı, özünün də
lazımi şəkildə öyrənilməsi ilə məşğul olmadı. Bernard Lewis var, şərqşünas alimdir. Amerikanın, Britaniyada doğulu fəaliyyət göstərib, sonra uzun müddətdən bəri Amerikada yaşayır və ikinci, o George Bush, oğul George Bush'un da şərq üzrə məsləhətçisi idi. Princeton Universitetinin professorudur. Onun bir, o əsərlərindən birində What Went Wrong əsərində, nə yanlış oldu, şərqin analizi ilə bağlı bir kitabdır. Orada qarşılıqlı münasibətləri göstərir və bir misal çəkir ki, qərbdə şərqşünaslıq, orientalizm, orientist öyrənmək başladı, öyrəndilər. Onun hər bir deməli, qatını, istir folklorik, mifoloji, mədəni, iqtisadi və digər aspektlərini öyrənməyə başladılar. Amma şərqdə qərbi öyrənmək elə bir cəhd olmadı. İndinin özündə də orientalizm bir faktor kimi var. 18-ci əsrin sonunda özəlliklə bu marifçilik dövründən sonra xüsusilə bu gücləndi. Amma şərqdə oksidentalizm yoxdur. Yəni, qərbşünaslıq bir elm kimi inkişaf eləmədi. İndinin özündə bizim universitetlərdə qərb üzrə hansısa fakültələr açılır və digər cəhdlər olur. Amma yenə də bizim yanaşmamız qərbdə hazırlanmış elmi instrumentlər əsasındadır. Biz özümüzü qərbin gözü ilə necə öyrəniriksə, qərbin özünü də onun öz gözü ilə öyrənməyə çalışırıq. Bizim yəni durduğumuz yer, baxış nöqtəmiz, bucaq açımız, bucaq dərəcəmiz və baxdığımız linza hamısı hələlik özümüzün deyil. Bu o demək deyil ki, ondan biz qərbin o müsbət olan hər bir şeyindən bu müsbət sivilizasiyanın modernliyin verdiyi üstünlüklərdən imtina eləyək. Xeyr, amma özümüz olub, öz süzgəcimizdən keçirib baxmaq məsələsində çətinliklərimiz hələ də davam eləyir. Mən bir orientalizmdən bağlı, təbii ki, bu məşhur Edward Said'in Fələstin əsilli bir alim idi. Columbia Universitetinin professoru idi. Edward Said'in məşhur 1975-ci il tarixli mən bilən orientalizm əsəri qərbin özü xristiyan ərəbi idi Edward Said. Yəni, hər hansı bir İslam təəssübü ilə yazılmış əsər deyil. Sırf elmi və elmi obyektivliyə söykənən əsəri idi. O, qərbin baxışlarını tam şəkildə bizə çatdıran, ən azı onun ana xətlərini bizə göstərən bir əsərdir. Orientalizm qərbi, orientalizm əvvəla nə üçün yaranmışdı? Yəni, şərqşünaslıq deyirlər. Nə üçün yaranmışdı orientalizm? Əslində, real siyasətin sifarişini yerinə yetirən faktiki elm sahəsi idi. Yəni, qərb artıq kolonializm dövrünə keçidə başlayırdı və onun üçün şərqi daha yaxşı, daha dərindən tanımaq lazım idi və bunun üçün İslam şərqini özəlliklə, sonraki dövrdə orientalizm digər boyutları, digər ölçüləri, miqyasları da ortaya çıxdı. Yaponiya üzrə, Çin üzrə, hər hansı bir digər şərqin digər sahələri üzrə. Amma əsasən doğuş nöqtəsi İslam şərqinə girişlə bağlıdır. Bir elmi metodologiya kimi ortaya çıxdı, sonra konsepsiya kimi ortaya çıxdı və nəticə itibarilə siyasətin, qərbin siyasətinin bir köməkçi vasitəsi kimi ortaya çıxdı. Burada müxtəlif elmi nəzəriyyələr irəli sürüldü. Sadəcə ölkəşünaslıq xarakteri daşımırdı orientalizm, yəni şərqşünaslıq. Bu, ümumiyyətlə, Qərbin burada yerləşməsinin, yəni imperialist deyək, o dövr üçün kolonialist siyasətinin, ana xəttinin həm də nəzəri baxımdan əsaslandırılması üçün nəzəriyyələr, deməli, baxışlar, konsepsiyalar ortaya atdı. Qərbin, məsələn, şərqdə, sosial darvinizmin, məsələn, həmin orientalizmin tərkib hissəsi kimi bir baxmaq olar. O cümlədən, tutaq ki,
paternalist münasibətdir. Yəni paternalizm o mənada, yəni ki, mən sənin ağanam, amma sənin xeyrin üçün bu işi görürəm. Paternalist münasibətin ortaya qoyulması da yenə də şərqdə qərbin, İngiltərənin, Böyük Britaniyanın o dövrdə və Fransanın özəlliklə varoluşunun əsaslandırılması üçün idi. Zaman dəyişir, devir dəyişir. Bəyax Altay müəllim sürəti və zamanı qabaqlamaq, ən azı trendi görmək ehtiyacımızdan danışdı. Zaman dəyişməklə bərabər dünya bir kiçilir. Yəni dəyərlər vaxtilə Avropada əslində ortaya atılmış dəyərlərin bir çoxu nəzərimcə elitist bir demokratiyanı ortaya qoyurdu. Məsələn, Amerikanın konstitusiyası biz Amerikan xalqı deyərək başlayarkən orada bütün əhali nəzərdə tutmurdu. Orada yalnız kişi cinsindən olan ağ insanları nəzərdə tuturdu və onların haqqı var idi. Bu bir elitist, yəni bir elitanın, bir müəyyən təbəqənin prerogativası idi. Lakin zaman getdikcə dəyərlər universallaşmağa başladı və həmin o konstitusiyadakı o biz Amerikan xalqı sonradan həqiqətən də bütün Amerikan vətəndaşlarını əhatə eləməyə başladı. Dəyərlərin belə universallaşması bizim üçün də yeni üfüqlər açır. Bir Azərbaycan xalqı üçün olaraq yeni üfüqlər açır. Bu üfüqlər baxışı, özümüzə baxışı, öz nəzərlərimizi özümüzə yönətmək tələbini ortaya qoyur. Bunun üçün də yenə də dediyim kimi o qərbdən aldığımız müsbət dəyərləri o həm elm sahəsində, həm cəmiyyətin idarə olunması sahəsində müsbət dəyərləri özümüzə, öz cəmiyyətimizə həm fərd olaraq, həm cəmiyyət olaraq öz tələbatımızdan, öz ehtiyaclarımızdan çıxış edərək tətbiq eləmək ehtiyacını ortaya qoyur.